Hər vaxtınız xeyir olsun əziz izləyicilərim. Allahın salamı olsun hər kəsə. Mən bugün çuğundur salatı hazırlayacağım. İstədim sizinlə də paylaşım. Gördüyünüz kimi artıq mən bütün tərəvəzləri bişirmişəm. Hazırdır. Göyərtimizi yumuşam. Bir dəstə kişniş, bir dəstə şüyüd. Bir neçə nar təmizləmişəm. 4 ədəd yumurta, 2 ədəd çuğundur, 4 ədəd yer kökü. Mən ortadan bu hissi belə bölmüşəm ki, soyması üçün. Və xırda olduğu üçün xırda kartoflardan istifadə eləmişəm. Əgər böyük ölçüdə kartof olarsa 3 ədəd bəs edər. Və toyuğun filesi 200 qram. Duz, istiyot və mayonez olacaq. İrəliləyən dəqiqələrdə istifadə etdikcə göstərəcəyim. Artıq mən daşlayıram. Belə bir qabdan istifadə edəcəm. Toyuğun filesini istər didmək və doğramaq olar. Mən doğrayıram, siz didə də bilərsiniz. İndi isə kartofları rəndənin iri gözündən keçirdəcəm. İndi isə kök rəndədən keçirdirəm. Əziz izləyicilərim, kanalıma dəstək üçün abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. İndi isə yumurtanı rəndədən keçirdirəm. İndi isə çuğunduru rəndədən keçirdirəm.
Çuğundur qaynar olduğu üçün tyorkadan keçirdib hardasa bir 5 dəqiqə tam soyması üçün gözləyəcəm və salatımızı düzəldəcəm. İndi isə göyərtini yumuşam, təmiz doğrayıram. Dediyim kimi bir şüd, bir kişniş istəyənlər göy soğan da əlavə edə bilərlər. Gördüyünüz kimi bütün tərəvəzləri bişirmişəm. Rəndədən keçirdik. Toyuğun filəsi doğramışam, göyərtini doğramışam. İndi isə belə bir qabda hamısını düzəldəcək. Qabın ortasından belə bir stəkan qoyuruq, çay stəkanı, sok stəkanı fərq etməz. Və qıraqlarından başlayırıq kartofları yerləşdirməyə. Belə bir səliqəyə salırıq, qabdan kənara çıxmasın. Stəkana çox sıx da eləmək olmasın. Çünki qutarandan sonra stəkanı çıxartmaq lazımdır. Ona görə də stəkana yapışmasın. Belə bir səliqəyə saldıqdan sonra duz, istiot, zövqə görədir. El arasında bu salata bilərzik də deyirlər. Mayonezi qatdıqdan sonra yayırıq. İndi isə kökdən istifadə edirəm. Göyərtini isə doğradıqdan sonra duz əlavə etmirik. Mayonez əlavə edirəm göyərtiyə. Göyərtini bir yerə yığmaq çətin olur. Ona görə də biraz göyərtidə mayonezi artıq eləmək lazımdır. İndi isə filəni əlavə edirəm. Artıq mən bura duz qatmayacağam. Çünki toyuq qaynayanda, duz atanda çox dadlı olur. Ona görə toyuğu istər salatda, istər yeməkdə qaynadanda duzun qatmaq lazımdır.
İndi isə çuğundur əlavə edirəm. Əziz izləyicilərim, kanalıma dəstək üçün abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. Duz istiyor. Qatırıq. İsə mayonez deyirəm. İndi isə yumurtanı əlavə edirəm. Yumurtanı üst qatdan əlavə edirəm ki, üzərinə nar səpəndə yumurta yaxşı saxlayır, dağılmağa qoyun. Əziz izləyicilərim, kanalıma dəstək üçün abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. İndi isə yenə də duz istiyor. Dadından belə doymayacağımız dadlı, ləzzətli çuğundur salatı. Adına şuba salatı da deyirlər. İndi isə narı yaxşıca səliqəli üzərinə yığır. Əziz izləyicilərim, kanalıma dəstək üçün abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. Artıq tam hazırdır. Gördüyünüz kimi tam hazırdır. İndi stəkanı yavaş-yavaş bura içindən çıxartmaq lazımdır ki, dağılmasın. Belə bir gözəl, ləzzətli salatalımdır. İstəyirəm siz də yeni il süfrənizdə belə gözəl salatlar, xeyir işlərinizdə dadlı, ləzzətli belə bir salatlar eləyəsiniz. Hər kəsə nuş olsun, göz haqqınızı halal edin, sağ olun, gələn çəkilişlərə qədər. Kanalıma abunə olub, like edib, bəyənməyi unutmayın. Sağ olun.